Vəhiy kitabı 13-cü fəsil. Dənizdən çıxan 10 boynuzlu və 7 başlı bir vəhşi heyvan gördüm. Onun boynuzlarının üstündə 10 kiçik tac var idi. Başlarının üzərində isə küfür olan adlar yazılmışdı. Gördüyüm vəhşi heyvan bəbirə oxşayırdı. Onun ayaqları ayı ayaqları kimi, ağzı da aslan ağzı kimi idi. Əjdaha ona öz gücünü, taxtını və böyük səlahiyyət verdi. Vəhşi heyvanın başlarından biri sanki ölümçül yaralanmışdı. Ancaq o ölümçül yarasından sağaldı. Bütün yer üzü heyrət içində vəhşi heyvanın ardınca getdi. Əjdahaya səcdə etdilər. Çünki vəhşi heyvana səlahiyyət verən o idi. Həmçinin vəhşi heyvana səcdə edib dedilər: kim bu vəhşi heyvana tay ola və onunla döyüşə bilər? Vəhşi heyvana lovğa və küfür danışan bir ağız da verildi. Həm də ona səlahiyyətini 42 ay icra etmək izni verildi. O ağzını açdı ki, Allaha küfr etsin. Onun adına həmçinin məskəninə, yəni göydə məskən salanlara küfr söyləsin. Ona izin verildi ki, müqəddəslərlə döyüşüb onlara qalib gəlsin. Həmçinin ona bütün tayfalar, xalqlar, dillər və millətlər üzərində səlahiyyət verildi. Kəsilmiş quzunun həyat kitabına dünya yaranandan bəri adı yazılanlardan savayı yer üzündə yaşayanların hamısı ona səcdə edəcək. Kimin qulağı var, qoy eşitsin. Kim əsir olmalıdırsa, əsirliyə gedir. Kim qılıncla öldürülməlidirsə, qılıncla öldürülür. Gərək müqəddəslərin dözümü və imanı olsun. Deməli, biz görürük ki, dostlar, dənizdən çıxan 10 boynuzlu və 7 başlı bir vəhşi heyvan deyir. Yahya deyir ki, mən burada gördüm. Dənizdən, bu yəni rəmzi şəklində yazılıb. Baxın, biz sonra oxuyacaq ki, başqa bir vəhşi heyvan da, amma dənizdən yox, yerdən çıxacaq. Bu isə dənizdən çıxır. Dənizdən nə deməkdir? Yəni ki, bax, bu yadelli xalqdan, yəni İsrail xalqından deyil, xalqlardan, yəni bu başqa bir millətlərdən çıxan bir vəhşi heyvan, yəni bu hökmranlıq edəcək. Bu həmən vəhşi heyvan haqqında biz keçən səfərdə danışdıq biraz. Deməli, 11-ci fəsildə də deyilir, yadınızdadırsa, 11-ci fəsildə deyilir ki, deməli, dipsiz dərinlikdən bir çıxan vəhşi heyvan iki şəxslə, yəni iki şahidlə döyüşüb onlara qalib gəldi. Sonra 12-ci fəsildə biz oxuyuruq ki, Yahya deyir ki, göydə başqa bir əlamət də zahir oldu. 7 başlı, 10 boynuzlu, başlarının üstündə 7 kiçik tac olan böyük və od rəngində əjdaha göründü. Keçən səfər biz bu haqda danışmadıq, amma bu səfər mən danışmaq istərdim. Baxın dostlar, deməli burada maraqlı bir şəkildə ortaya bir vəhşi heyvan çıxır. Onun neçə başı var idi? 7 başı var idi. Bu 7 baş nə deməkdir? Bir də 7 başı olaraq həm üstəlik də ki, bunun 10 boynuzu da var. Hər başında 10 boynuz. Yox, ümumiyyətlə 10 boynuzu var, amma 7 başı var. Bu hamısı simvolik şəklində, rəmzi şəklində açılır bizə. Ona səlahiyyət verən, bu ümumiyyətlə şəxsdir, dostlar, bu şəxsdir. Ona səlahiyyət verən əjdahanın özüdür, yəni iblisin özüdür. İblis bu yer üzünə gələrək, yəni yadınızdadırsa, keçən səfər dedik ki, göydə döyüş oldu. İblislə onun mələkləri və Mikail
baş mələklə onun mələkləri döyüşdü və deməli iblis yerə atıldı və bilirsiniz iblis yerə atılan kimi o saat burada elə bil ki özünü öz adamlarını tapır və ümumiyyətlə burada padşahlıq qurur. Hakimiyyət qurur. Bir adam tapır və o adam vasitəsilə burada hakimiyyət qurur. Yəni burada deyilir ki, bu vəhşi heyvandır və nə üçün burada yazılıb ki, bunun deməli 7 başı var idi. Ümumiyyətlə 7 baş 7 imperiyadan danışır və ya da ki belə deyək də 7 mərhələdən da açılır burada, ya da belə deyək bir də 7 bir dövrdən söhbət gedir. 7 dövrdən söhbət gedir. Yəni bu 7 dövr ərzində iblis özünü göstərib. Yəni bu 7 dövr ərzində iblis bütün dünyanı ələ almaq istəyib, alınmayıb. Amma sonda isə baxın nə edəcək. Nə üçün 7 dövr ərzində və hansı dövrlərdən söhbət gedir? Yəni bu keçmişdən də söhbət gedir. Bilirsiniz, ən böyük imperiyalar yer üzündə dünyada olubdur. Bu imperiyalarda sadalamaq olar. Birinci, Yusif Peyğəmbərin dövründə böyük bir hakimiyyət olubdur. Bu Misir hakimiyyəti. Doğrudan da Misir ağalıq edirdi, belə deyək də, başçılıq edirdi. Misirin firavunu, yəni padşahı bütün yer üzündə başçılıq edirdi. Sonra o dövr keçdi. O dövr keçəndən sonra dostlar ortaya bir başqa bir hakimiyyət ortaya çıxır. Bu da Aramlılar olub da, indi Aşurlular olub, Ruscan Assiriya deyirlər. Bunlar Aramlılar olub. Aram hakimiyyəti, o da belə deyək də az olmayıb. Yəni ki, bir neçə il başçılıq edib. Aram dövləti, yəni hakimiyyəti keçəndən sonra yadınızdadır, Yahuda yəni xalqı sürgün olubdu. Onu Yahudanı öz ölkəsindən o vaxtı deməli qovublar. Məbədi, yəni Süleymanın məbədini yandırıblar. Yerusəlim şəhərini darmadağın ediblər. Bu da Babil hökmdarı olubdur. Yadınızdadırsa Nabukodonasor adlı bir hökmdar olubdur. Bu Babil imperiyası olub. Babil imperiyası da təxminən bir 70 il yəni hökmranlıq edib. Babil ölkəsindən sonra bu yəni ki bu üçüncü bir başdır. Dördüncü baş Babil ölkəsi, yəni Babil imperiyasından sonra da yeni bir imperiya ortaya çıxır. Bu imperiyada iki dövlətdən ibarət idi. Bir Farsların imperiyası olub, bir də ki Midiyanın. Daniel kitabında yadınızdadırsa, keçən səfər biz biraz danışdıq, oxuduq. Danielin kitabında çaşmıramsa 7-ci fəsildə deyilir ki, Daniel bir görüntü gördü. Ortaya bir təkə çıxdı, onun iki boynuzu var idi. Amma boynuzun biri uzun idi, biri isə alçaq idi. Yəni ki, bax bu iki dövlət Midiya ilə deməli Farslar, onlar ittifaq yaradır və bu iki dövlət ağalıq edir. Onlar da 200 ildən çox başçılıq edib, sonra da bu hakimiyyətdən sonra yeni bir hakimiyyət yaranır. Bu da deməli İskəndər güclü bir İskəndər olubdur.
Makedonlu İskəndər yəqin ki eşitmisiniz də. Bu da Yunanistan imperiyası olub. Düzdür. İskəndər çox hökmranlıq etməyib, cəmi 10 il. Cəmi 10 il, amma 10 il ərzində bütün dünyanı ələ alıb və hamı ona xidmət edib, hamı yəni ki bütün dünyanı belə deyək də işğal edib və o öləndən sonra onun hökuməti, yəni daha doğrusu imperiyası 4 yerə bölünür. 4 yerə bölünür. Sonra da getdikcə zəifləyir. Amma buna baxmayaraq, yəni Yunan imperiyası da az, yəni ki müddət olmayıb. Yunan imperiyasından sonra isə daha dəhşətli, daha belə güclü, vəhşi bir imperiya ortaya çıxır. Bu da neçənci oldu baş? 6-cı. 6-cı Roma imperiyası. Roma imperiyası. Roma imperiyası dövründə İsa Məsih dünyaya gəlir. Roma imperiyasının dövründə. Roma imperiyası da dostlar bir neçə əsr olubdu. Sonra parçalanıb və bugünə qədər də hələ də onun haqqında biz nəyisə eşidə bilərik. Yəni ki, izin saxlayıb. Məsəl üçün, Latın sözlərini biz tez-tez işlədirik. Həkimlər də işlədir. Məsəl üçün, doktor sözü. Doktor sözü Latın sözüdür. Bu bir. Sonra da bir dərmanı bir reseptura, yəni resept yazanda Latın əlifbası ilə həmişə ömür boyu yazıblar. İstər Sovet dövründə, istər indi həmişə yəni Latın əlifbasını işlədiblər. Bu Roma imperiyasından gələn bir belə bir prinsiplərdir, qaydalardır. Ya da hərbiçiliyə baxanda dostlar, minbaşı, yüzbaşı, komandir, general, yəni ki ordu, legion belə deyək də, bu hamısı Latın sözləridir və oradan istifadə olunur. Bəli, Roma imperiyası da parçalanıb, amma 1805-ci ilə qədər hələ də özünü saxlayırdı. Siz təsəvvür edin, 19-cu əsrə qədər Roma imperiyası özünü qoruyurdu, çalışırdı. Baxmayaraq ki, çox zəif oldu sonra, çünki parçalandı və nəhayət 1805-ci ildə bu Roma imperiyası dağıldı. Bir vaxt keçir, Almaniyada bir adam, yəni ki, bir necə deyim sizə, bir rəhbər kimi ortaya çıxır və həmən o imperiyanı yaratmaq istəyib. Və bilirsiniz, müharibələr də olub. Birinci Dünya müharibəsi onunla bağlıdır. İndi yadımda deyil, adı Otto olub, Alman olub. Necə? Otto von Bismarck. O ay çox sağ ol. Otto von Bismarck. Deməli, bu yenə də imperiyanı yaratmaq istəyib və imperiya sözü Almancan Reich deməkdir. Və onun sözünə görə bu birinci Roma imperiyası, yəni birinci Reich dağıldı. Mən bu ikinci Reichi yaradacağam. Yaratdı, amma 50 ilə qədər təxminən bu imperiya yəni olubdu, o da dağılıb. Sonra da ortaya bir hiyləgər çıxır. Yəni bir insan bütün dünyanı əlinə almaq istəyir və bilirsiniz, maraqlısı nədir? Məqsədi o idi ki, bütün dünyada, yəni 1000 illik bir padşahlıq yaratsın. 1000 illik padşahlığı yaratmaq istəyir. Bəli, 1932-ci ildə bu deməli bunu seçirlər. Bu əvvəl kansler olub. Sonra kansler sözünü
ləğv edirlər və ona yeni bir status, bir rəhbər kimi, bir führer kimi özünü adlandırır və hamı ona demək olar ki, səcdə edirlər. Hamı, bütün Avropa ona inanır. Siz təsəvvür edin. Deməli, və 39-cu ildə bu, deməli, 39-cu ildən başlayır müharibələrlə, yəni müharibə ilə daha doğrusu bütün dünyanı, yəni həm Avropanı, həm də ki Asiyanı, yəni işğal etmək istəyir. Və doğrudan da onun dövründə çox adam məhv olur. Və onun dövründə dostlar 39-cu ildən 45-ci ilə qədər nə qədər Yahudi xalqdan qırılır? 6 milyona qədər adam ölür. Siz təsəvvür edin. 6 milyona qədər adam tam qırılır. İndi bu 32-dən 45-ə qədər deməli hökmranlıq edir, amma bunun da reyxi qırılır, bu faşizm qırılır və baxın maraqlısı nədir? Maraqlısı odur ki, faşizmə bütün dünya qələbə gəlir və faşizmi belə deyək də bu faşizm partiyasını tam ləğv edirlər. Bugün əgər kim Almaniyada belə deyək də Hitlerin adını çəksə, məsəl üçün ya yadınızdadırsa onu necə çağırırdılar və onun qabağında necə deməli durub nələr deyirdilər də, Heil Hitler deyirdilər də. Yəni ki, sağ olsun Hitler belə deyək də, Zid Heil, Heil Hitler. Bu sözə görə Almaniyada bugün əgər kimsə bu sözü işlətsə, sadəcə belə parka çıxıb işlətsə və onu görsələr 5-6 il iş verirlər. O sözə görə. Bəli, bugün də elə. Kim onun adını çəksə, belə kim Heil Hitler desə, o, yəni ki, o vaxtdan 45-dən bəri bu faşizmi darmadağın ediblər, məhv ediblər. Amma vaxt gələcək dostlar. Dünyaya bir şəxs də gəlməlidir. Onu kimi bir hiyləgər bir adam olmalıdır. Dostlar, və hamı ona səcdə edəcək. Bu da 7-ci baş olacaq. Elə bil ki, bax, bu baş ölübdür. Başının biri ölübdür də, bu axırıncı Roma imperiyası Hitlerin dövründə artıq bu 3-cü reyx sayılırdı. Bu elə bil ki, təzədən yaratmaq istəyib bu imperiyanı. Amma bu imperiyanı təmiz dağıdıblar və hamı da elə başa düşür ki, artıq qayıtmayacaq. Bu dünyaya artıq bax bu imperiya qayıtmayacaq. Elə bir adam üzə çıxmayacaq. Amma kəlamda deyilir ki, çıxacaq. O ölümçül vəziyyətdədir. Onun başı elə bil ki, bax ölümçül vəziyyətdədir başlarından biri. Amma gördüyüm vəhşi heyvan, indi burada deyilir kimə oxşayırdı, bu haqda oxuyacaq. Demək istəyirəm ki, dostlar, yazılıb ki, baxın bu ancaq deyir, bu ölümçül yarasından deyir, sağaldı. Birdən yenə də onun kimi bir nəfər də deməli ortaya çıxacaq və həmən o şəxs iblisin adamı olacaq. Yazılıb ki, bütün yer üzü heyrət içində vəhşi heyvanın ardınca getdi. Əjdahaya səcdə etdilər. Çünki vəhşi heyvana səlahiyyət verən o idi. Belə. İndi bunun başında yazılıb ki, 10 boynuzu vardır. 10 boynuzu, dostlar, 17-ci fəsildə də bizə oxuyacaq bu haqda. Bu 10 boynuz 11 hökmdardır. Ya 11 ölkədir, balaca bir ölkələrdir. Çünki yazılıbdır ki, həmən o boynuzların üstündə də 10 kiçik tac var idi. Onlara sanki bir saatlıq elə bil ki, səlahiyyət verilmişdir. Və baxın, bu həmən o 10 boynuz, 10 balaca bir ölkə və 10 hökmdar
həmin o vəhşi heyvanlar saziş bağlayıb, yəni ittifaq bağlayıb, yəni ki, onlar bir iş aparacaqlar. Əlbir olacaq da, belə deyək. Bir iş aparacaqlar və onlar və həmin o vəhşi heyvanla bir yerdə bu dünyanı çalışacaqlar ki, dağıtsınlar. Amma əvvəl onlar hamısı, yəni bütün insanlar hamısı ona ibadət etməlidirlər. Bilirsiniz niyə? Onu Allah sayacaqlar. Yer üzünə Allah gəlib. Bizi bəladan qutaran, yadınızdadırsa 11-ci fəsildə oxuyduğu bəlalar gəlirdi. Bu 7 şeypur çalan, deməli 7 mələk bu 7 şeypuru çalanda yer üzünə elə bir bəlalar gəlirdi və bu bəlaları dayandıran, bizi bu bəlalardan qutaran, bizi bu əziyyətdən xilas edən həmən insanlar da deyəcəklər ki, bax bu vəhşi heyvandır. Həmən bu vəhşi heyvandır. Doğrudan da bu vəhşi heyvan çox qəddar bir adam olacaq və bu 7-ci bir yer üzündə belə bir imperiya hakimiyyət olacaq. 7-ci yoxsa 8-ci? Yox, bu 7-ci olacaq. 7-ci olacaq, bəli. Amma 8-ci barədə, 8 barədə biz 17-ci fəsildə oxuyacaq. Ümumiyyətlə, həmən 8-ci olan da 7-cidir. Necə olub bu barədə sonra danışacaq. Başda Amerikada da yəni. Dostlar, gələcəkdə bu açıq olacaq, amma Rəbbin cəmiyyəti götürüləcək. Rəbbin cəmiyyəti götürülən kimi, bax bu hadisələr burada yəni baş verəcək. Yəni bax burada belə bir dünyada baş verəcək. Belə. Sualınız varmı bu vəhşi heyvan haqqında? 1 saatlıq, doğrudan da 1 saatlıq. 1 saatlıq sanki bu rəmzi şəklində deyilir. 3 il yarım hakimlik edəcək. 42 ay. Buna görə də 42 ay ərzində onlar bu 10 belə deyək də hökmdar, 10 padşah ya 10 prezident belə deyək də onlar əlbir olacaq və onun köməkçisi olacaq. Həmin o vəhşi heyvanın köməkçisi olacaq. Belə olacaq ki, 3 il yarım. Elə bil ki, bax indi Avropa Şurası var da, elə deyilmi? Avropa Şurası bir neçə ölkədən ibarətdir. Amma Avropa Şurasının hələ başçısı yoxdur. İndiyə qədər başçısı yoxdur. Bu cür bir şura yaranacaq. İndi bilmirəm necə olan bir şuradır. İndi bilmirəm eşitmisiniz ya yox, bu yaxınlarda Trump bir neçə ölkəni yığıb, təzəlicə yenə də yığılışacaqlar. Bir neçə ölkənin liderləri yığıb və deməli sülh şurasını yaradıb. Eşitmisiniz ya yox? Yəni ki, bütün dünyada sülh olmalıdır və biz çalışacaq ki, sülh olsun. Yəni ki, bu doğrudan da kəlamda nə deyilir ki, bu Rəbbin gəlişində bu olmalıdır. Bütün belə deyək də dünyada bir sülh yaranmalıdır. Bu sülhdə dostlar, bu vəhşi heyvan yaratmalıdır. Yəni amma o həmin vəhşi heyvan kimdir? Hələ xəbərimiz yoxdur. Xəbərimiz yoxdur. Yəni ki, açılacaq. Cəmiyyət götürülən kimi o saat açılacaq. Bu 7-ci padşahlıq Bu 7-ci imperiya yaranacaq da belə deyək. Bəli. 7-ci bir imperiya yaranacaq. Həmən o 7-ci imperiyada dostlar, o bir imperiyalardan tam belə doğrudan da fərqlidir. Bir tərəfdən oxşarlığı var, o bir tərəfdən isə fərqlidir. Baxın yazılıb ki, gördüyün vəhşi heyvan bəbirə oxşayırdı. Bəbirə kim oxşayırdı Danielin kitabında? İskəndər bəbirə oxşayırdı. Bəbir də vəhşi heyvandır. O da tez çalışır bütün dünyanı ələ alsın. Sonra baxın necə yazılıb. Onun ayaqları ayı ayaqları kimi idi. Ayı da ki Danielin kitabında Midiya deməli hökmdarından söhbət gedir. Bu Dari olubdu, elə bir hökmdar, sonra
Kir də olub, Artakses olub. Bax onlar haqqında deyilir. Sonra baxın necə yazılıb. Yəni ki bu doğrudan da bu vəhşi heyvan o heyvanlara oxşayacaq, onlardan daha da vəhşi olacaq da belə deyək. Ağzı deyir, aslan ağzı kimi idi. Aslan da Babil hökmdarına, yəni ki Babil hökmdarından söhbət gedirdi ki, o aslandır. O aslandır. Danielin kitabında elə deyilir. Belə dostlar. Amma İsrail xalqı üçün bir şəxs gəlməlidir. Öz xalqından gəlməlidir və ona iman etməlidirlər. Onu qəbul etməlidirlər. Burada biz oxuruq ki, bu dənizdən çıxan bir vəhşi heyvandır. Amma həmən o, yəni İsrail xalqından çıxan bir şəxs də olmalıdır ki, onlar ona inansınlar. Çünki onlar Məsihin gəlişini gözləyirlər. İsa'nı Məsih kimi qəbul etmirlər. İsa'nı deyirlər ki, bu yalancı Məsihdir. Amma doğrudan da yalancı Məsih yer üzünə, dünyaya gələndə onu qəbul edəcəklər. Onu qəbul edəcəklər, o isə onları yoldan çıxardacaq. Gəlin bu haqda oxuyaq. 11-ci ayədən oxuyaq. Kim oxuyar dostlar? Buyur. Əli, 11-dən axıra qədər zəhmət olmasa oxun. Mən yerdən çıxan başqa bir vəhşi heyvan da gördüm. Onun quzu buynuzuna oxşayan 2 buynuzu var idi. Amma əjdaha kimi danışırdı. O birinci vəhşi heyvanın bütün səlahiyyətini onun önündə icra edir, yer üzünə və orada yaşayanları ölümcül yarasından sağalan həmin vəhşi heyvana səcdə etməyə məcbur edir. İkinci vəhşi heyvan böyük əlamətlər göstərir. Hətta insanların önündə göydən yerə od yağdırır. Birinci vəhşi heyvanın önündə göstərilməsinə izin verilmiş əlamətlərlə yer üzündə yaşayanları aldadaraq onlara deyir ki, qılıncla yaralanan, amma sağ qalan həmin vəhşi heyvanın surətini yaratsınlar. Ona həmin vəhşi heyvanın surətinə nəfəs vermək qüdrəti verildi ki, bu sürətlə danışsın və ona səcdə etməyən hər kəsin öldürülməsini əmr etsin. İkinci vəhşi heyvan hamını böyükləri və kiçikləri, varlıları və yoxsulları, azadları və qulları məcbur edir ki, sağ əlləri yaxud alınları damğalansın. Beləcə bu damğanı, yəni həmin vəhşi heyvanın adını ya da adını təmsil edən sayı daşımayan bir kəsə alıb satmağa icazə verilir. Bu işlə müdrik olmaq lazımdır. Kimin ağlı var, qoy bu vəhşi heyvana məxsus sayı hesablasın. Çünki bu bir insanın sayıdır. Onun sayı 666-dır. Çox sağ ol, hələ bura qədər. İndi baxın, maraqlısı nədir? Əvvəl dənizdən çıxan bir 10 buynuzlu və 7 başlı bir vəhşini gördü Yahya. Burada isə deyir, mən yerdən çıxan başqa bir vəhşi heyvan da gördüm. İndi də artıq dənizdən yox, yerdən. Yerdən də burada dostlar, bu rəmzi şəklində, yəni artıq o biri xalqlardan yox, bax, bu İsrail xalqından bir çıxan şəxs var idi. Onu da gördüm. Və onun quzu buynuzuna oxşayan 2 buynuzu var idi. Başqa sözlə, həmən bu şəxs kimə oxşayırdı? Quzuya. Dostlar, İsa Məsih haqqında biz nə oxuyuruq? İsa da dünyanın quzusudur, elə deyilmi? Dünyanın deyəndə ki, dünyanı əhv etmək üçün bax bu quzu göndərilir. Elə deyilmi? Bu kəsilmiş bir quzudur. Bizi xilas edən quzudur. Bu qurbandır. Amma burada da biz oxuyuruq ki, bir şəxs ortaya çıxır yerdən. Bu da quzuya oxşuyur. Başqa sözlə, bu elə bir Məsihdir. Onu gözləyirlər. Bugün İsrail xalqı Məsihi gözləyir və günlərin birində, həmən o son dövrdə, bu əziyyət günlərdə, həmən bu quzu da gəlməlidir. Bu yalancı Məsihdir. Baxın, bu insan neyniyir?
bu vəhşi heyvan neyinir? Bunun haqqında yazılıb ki, quzuya oxşar, amma bu heyvandır. Və yazılıbdır ki, amma əjdaha kimi, başqa sözlə iblis kimi danışırdı. O birinci vəhşi heyvanın bütün səlahiyyətini onun önündə icra edir. Yer üzünü və orada yaşayanları ölümçül yarasından sağalan həmin vəhşi heyvana səcdə etməyə məcbur edir. Siz o birinci vəhşiyə inanmalısınız, qəbul etməlisiniz. Bu padşahlığı qəbul etməlisiniz. Çünki həmin bu birinci vəhşi heyvan hansı ki sağaldı, o sizin üçün 1000 illik padşahlıq yaradacaq. O sizə rahatlıq verəcək. O sizə sülh göndərəcək. Siz ona iman etməlisiniz və baxın yazılıb ki, məcbur edir ki, insanlar o vəhşi heyvana, birinci vəhşi heyvana səcdə etsinlər. Bu ikinci vəhşi heyvan 13-cü ayədən oxuyuruq. Böyük əlamətlər göstərir. Yəni o da möcüzə göstərir. Ona inanmaq üçün ki, bu doğrudan da Rəbb Allahdan bir gələn şəxsdir, yəni Məsihdir. Bu gərək, dostlar, bu da bir əlamətlər göstərməlidir. Bax, burada da Məsihin əleyhdarı açılır. Deməli, bu böyük əlamətlər göstərir. Hətta insanların önündə göydən yerə od yağdırır. Bax, kim inanmasa, göydəndir od yağdırır. Birinci vəhşi heyvanın önündə göstərilməsinə izin verilmiş əlamətlərə yer üzündə yaşayanları aldadaraq onlara deyir ki, qılıncla yaralanan, yəni bax, o məhv olunan, amma indi yenə təzədən elə həmən bu cür bir vəhşi heyvan o keçmişdəki kimi birdən yaranır. Belə bir faşizm kimi olacaq. Bir qəddar adam, qəddar bir insan olacaq. Deməli, həmən o vəhşi heyvanın surətini yaratsınlar. Və ona həmin vəhşi heyvanın surətinə nəfəs vermək qüdrəti verildi ki, bu surətdə danışsın və ona səcdə etməyən hər kəsin öldürülməsini əmr etsin. Dostlar, bu deməli surət yazılıb ki, baxın necə, həm danışa da biləcək, həm də ki ona nəfəs veriləcək. Nə olan bir şeydir, nə olan bir obrazdır. Vəhşi heyvan bir də ki, bunun elə bir ki, kopyası, surətidir. Ona da nəfəs veriləcək yazılıb. Və həmən o surətlə danışmalı olacaq və ona səcdə edəcəklər. Maraqlısı bilirsiniz nədir? Bir 30 il bundan öncə bu ayəni doğrudan da çətin belə anlamaq olurdu. İndi isə biz elə bir dövrdə yaşayırıq ki, insan heç nəyə, necə deyim, heyrətlə baxmır elə bil. Yox, bəlkə bəzi şeylərə heyrətlə baxır, amma bunu da biz indi görə bilirik. Bax, indi sünni intellekt haqqında çox danışılır. Sünni intellekt 30 il bundan öncə bilirsiniz, bir fantastik bir şey idi. Doğrudan da elə idi. Amma indi isə maraqlısı bilirsiniz nədir? Məni kimi bir insan laf belə YouTube-da da yarada bilərlər. Elə bil ki, mən vəz edirəm, amma mən deyiləm. Anladınız? Surətimi yaradırlar. Və bir deyir, Rauf qardaş, nələr danışır, qulaq asırsınız, inanırsınız ki, Raufdur. Amma əslində Rauf deyil. Mənə bir neçə dənə video göndəriblər elə. Baxmışam, deyirəm ki, mən bu filan kəsi tanıyıram axı. Belə danışa bilməz axı. Niyə belə danışır? Daha deməklə ki, heç o da deyil. Sən uşağı götürür, yaradır da. Yaradır, surəti. Amma başqa adı yazılır. Bəli. Bilirsiniz, maraqlısı odur ki, bax bu surət yaranacaq. Bu da bir sünni intellekt olacaq. Siz təsəvvür edin.
Niyə? Çünki həmin o vəhşi heyvan məbəddə necə ki Saloniklərin məktubunda biz oxuyuruq, məbəddə oturmalıdır və ona səcdə etməlidirlər. Amma o həmişə daimi otura bilməz. Çünki o hökmranlıq edir. O gah burada olmalıdır, gah orada olmalıdır. Bir ölkələrə getməlidir, öz işini aparmalıdır. Amma onun sürəti isə bax məbəddə oturacaq. Sürətini edib Двойник. bəli. Məbədə qoyacaqlar və onu görüb orada səcdə edəcəklər. Putinin de var. Belə. Və kim bunu edəcək? Vəhşi heyvan. Bu ikinci vəhşi heyvan. İkinci heyvan quzuya bənzər, quzuya oxşar. Bax bu heyvan bunu edəcək. Bundan əlavə həmin bu ikinci heyvan bütün o İsraildə olan insanları da idarə edəcək. Yaxşı, bu surəti yaratdım. Ona belə bir ki, nəfəs verdim. Əlamətlər də göstərəcək də, yazılıb ki, böyük bir əlamətlər göstərəcək. Elə bir möcüzələr yaradacaq da. Bax, bu surəti mən yaratdım. Ona nəfəs verdim. Nəfəs verən amma Allahdır. Sonra bu deməli surət həm danışacaq, həm belə deyək də öz işini aparacaq. Adi bir insandır da elə bil ki. Əvvəllər biz bilmirəm Terminator olub kinosu o vaxtı. Bu da sünni bir intellektdir də. O vaxtı doğrudan da bizim üçün bir nağıl kimi, bir fantastik kimi bir şeydir. İndi isə bu açıq və aydındır. Doğrudan da elədir. Və maraqlısı odur ki, bunu idarə etmək lazımdır. Görəsən, İsrail xalqı qəbul edirmi bu surəti ya yox? Kim onu qəbul edir? Kim vəhşi heyvana səcdə edir? Necə yoxlamaq olar? Necə bilmək olar? Burada da yazılıb. Yazılıb ki, bu ikinci vəhşi heyvan hamını, böyükləri və kiçikləri 16-cı ayədən oxuyuruq. Varlıları və yoxsulları, azadları və qulları məcbur edir ki, sağ əlləri yaxud alınları damğalansın. Bu indi bilirsiniz müəssir bizim dilimizlə çiplənsin demək olar. Çipiruyor. Bəli. Bax orada damğalansın yazılıb. Çiplənsin. Yəni ki, bax doğrudan da bu balaca bir çip olacaq. Nə olacaq? Hər bir insana vurulacaq. Ki idarə olunsun da belə deyək. Və yazılıb ki, bu indi məcbur edir. Ya sağ əlləri, yaxud da ki alınları damğalansın. Beləcə bu damğanı, yəni həmin vəhşi heyvanın adını ya da adını təmsil edən sayı daşımayan bir kəsə alıb satmağa icazə verilmir. Yaşamaq istəyirsən, yaşayıb dolanmaq istəyirsən, deməli həmin o damğanı sən qəbul etməlisən. Kimsə deyəcək, mənim sağ qolum yoxdur. Nə olanda ki, sağ qolun yoxdur? Alnım var. İnsan başsız yaşamır, elə deyilmi? İstəmirsən, onda başını kəsək. Belə çıxır da. Və öldürüləcək. Kim bu damğanı qəbul etməsə, o saat bilinəcək ki, bu bizə qarşıdır. Deməli, bu bizi qəbul etmir. Mənim də Məsih kimi və bu vəhşi heyvanı da Allah kimi, əcdahanı daha doğrusu, iblisi Allah kimi qəbul etmir. Yəni, bütün bəşəriyyət, bütün insanlar artıq iblisi, bax bu da onun məqsədidir burada. Allah adlandırmalıdırlar. Bu onun məqsədi əvvəldəndir. Yadınızdadırsa, biz Yeşaya Peyğəmbərin kitabında da 14-cü fəsildə oxuyuruq. Deməli, mən deyir, Allaha bənzər olmaq istəyirəm. Allah kimi olmaq istəyirəm. Göylərdə də çevriliş oldu. Və nəhayət biz 12-ci fəsildə oxuyuruq ki, göydə bir döyüş oldu. Yenə də döyüş oldu. Axıra qədər Allah olmaq istəyir. Və çalışır ki, insanlar onu Allah adlandırsın. Və baxın necə edəcək. Bax, burada da bilinəcək. Burada da görünəcək. Sən əgər bu damğanı qəbul edirsənsə,
deməli məni qəbul edirsən. Yox, əgər qəbul etmirsənsə, deməli mənə qarşı durmusan da. Deməli sən məni saymırsan. O adam öldürülməlidir. O adam yox olmalıdır. Bax burada da dostlar o son günlərdə kim ki iman etsə, imanların və İsrail xalqının dözümü bax burada sınanacaq, yəni görünəcək. Belə əzizlərim, nəhayət demək istəyirəm ki, bir nəfərlə yəni görüşmüşəm. Bir qadındır, doğrudan da çətin vəziyyətdə idi. Vəziyyəti çox ağır idi. Mən onunla kəlamdan danışanda və Vəhiy kitabından oxudum. Dedim ki, bax belə bir dövr olacaq. Çox ağır bir günlər olacaq. İnsanlar da damğalanacaq. Yəni ki, onlara çip vurulacaq ki, əgər yaşamaq istəyirsənsə, necə ki yazılıb ki, yəni yaşamaq, yəni bir iş görmək istəyirsənsə, buyur, damğanı al, vəhşi heyvana səcdə et, ondan sonra buyur, alıb sata da bilərsən bir şey, yaşaya da bilərsən və s. Bilirsiniz mənə nə deyib? Mənə deyib ki, öz sağ qolunu uzadıb mənə dedi ki, hazıram, hələ indi vursunlar. Sən vura bilirsənsə vur. Mən hazıram ki, bu damğanı vursunlar. Deyirəm, sən nə danışırsan? Deyir, belə yaşamaqdansa, belə bir vəziyyətdə, çətin bir vəziyyətdə yaşamaqdansa, mən hazıram. Qoy qoluma damğanı vursunlar. Deyirəm, yox, bunu elə demə. Belə demə. Rəbbə şükürlər olsun, bir neçə ildən sonra həmən qadın iman etdi. İman etdi, amma çox belə pis vəziyyətdə olarkən, xəstə olarkən iman etdi. Artıq dünyasını dəyişdi. Amma demək istəyirəm ki, biz elə dövrdə, elə bir zamanədə yaşayırıq ki, insanların, deyə bilmirəm, bəlkə 80%, bəlkə də 90% həmən o damğanı qəbul etməyə hazırdır. Kimsə qorxudan, ki, mənə toxunmasınlar, balalarıma toxunmasınlar, vurub öldürməsinlər. Kimsə qorxudan, kimsə əziyyətə düşməmək üçün, kimsə ümumiyyətlə həmən o vəhşi heyvanı görən kimi ürəyi açılacaq. Doğrudan da ona kim bənzər ola bilər? Yəni ki, onun ardıcıları olacaq da. Bax, elələri bugün də var və olacaq. Dostlar, amma biz ayıq olmalıyıq. Rəbbin gəlişi çox yaxındır. Çox yaxındır. Bu da bizim üçün yazılıb ki, biz ayıq olaq. Bizi günah Rəbdən uzaqlaşdırmasın. Rəbb üçün yaşayaq. Müqəddəs həyat ilə, müqəddəs həyat nə deməkdir? Allahı tanımaq nə deməkdir? Dostlar, mömin insan çox azdır. Çox azdır. Rəbbi razı salan da çox azdır. Gəlin indi özümüzlə fikirləşək. Mən Rəbb İsanı razı salırammı ya yox? Məndən məmnundurmu ya yox? Razıdırmı ya yox? Mənim həyatım necədir? Qoy Rəbb hər birimizə xeyir dua versin. Əzizlərim, hamımız ayıq olaq. Çünki Rəbbin vaxtı, yəni gəlişi çox yaxındır. Rəbb elə eləsin ki, bax, burada olanlar hamı onu qarşılaya bilsin. Heç kəs gecikməsin. Amin.